Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı Zərdabda bu rayondan və Kürdəmirdən olan vətəndaşlarla görüşüb. 20-yə yaxın vətəndaşın iştirak etdiyi görüşdə müraciətlər əsasən dini icmaların qeydiyyatı, məscidlərin təmiri, tikintisi, dini icmalara maarifləndirmə işlərinin aparılması üçün maliyyə yardımının edilməsi və digər məsələlərlə bağlı olub. Komitə sədri hər bir müraciətin diqqətlə araşdırılması və qaldırılan məsələlərin qanunvericiliyin tələblərinə uyğun həlli olunması barədə müvafiq tapşırıqlarını verib. Bir qisim məsələlər yerindəcə həllini tapıb. Komitənin səlahiyyətlərinə aid olmayan müraciətlər isə aidiyyatı qurumlara çatdırılmaq üçün qeydiyyat alınıb.